Ramazan bayramının sevincini gözü dolu yaşamaq arzusuyla hər vaxtınız xeyir olsun. Əminəm ki, bayram günü sizə ünvanlanan arzular sırasında mütləq problemsiz həyat yaşamaq diləyi də olacaq. Amma problemlərdən nə qədər uzaq olmaq istəsək də onlar və onları yaradan amillər yenə də var. Və əgər siz hər hansı bir problemlə qarşılaşsanız, komandamız onu hər an işıqlandırmağa hazırdır. Yetər ki, siz probleminiz haqqında məlumatı Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına məktub şəklində göndərin. Məktubda adınızı, soyadınızı və əlaqə telefonunuzu göstərməyi unutmayın. Problem verilişi olaraq vətəndaşlarımızın şikayətlərini işıqlandırıb, onların həll olmasına çalışırıq və çox istərdik ki, hər bir tamaşaçımızın problemi öz həllini asanlıqla tapsın. Necə ki, növbəti sujetimizin haqsızlıqla özləşən qəhrəmanları kimi. Belə ki, əməkdaşımız İlkin Abbas şikayətçilərlə görüşüb və problemlərini işıqlandıraraq, halal zəhmətləri ilə qazanmış əmək haqlarını bərpa etdirə bilib və bununla da insanların bu gözəl ayda sevincinə səbəbkar olub. Fəhlənin haqqını təri soymamış verərlər deyimi demək olar bir çoxlarımıza tanışdı. Amma verilişimizə müraciət edən bu fəhlələr işlədikləri tikinti şirkətində gördükləri işin əvəzini görə bilməyiblər. Yəni, sərf etdikləri əməyin müqabilində artıq 2 aydan çoxdur ki, əmək haqqı ala bilmirlər. Yox, onların işində bir qüsur olmayıb, sadəcə maaşı verənlər nədənsə bunu reallaşdırmayıblar. Çıxılmaz vəziyyətdə qalan fəhlələr çarəni problem verilişinə müraciət etməkdə görüblər. Şikayətçilər deyir ki, padratçı hər ayın əvvəli maaşların verilməsi ilə bağlı söz versə də, ayın sonu gələn kimi nədənsə yoxa çıxır. İşi danışmışam, Ruslan var. Padratçı olaraq işi ümumi götürən odur, müqavilə o bağlayıb. Mən işi götürmüşəm usta olaraq. İşi kabelləşdirmə, elektrik işi görməkdən ötürü kabelləşmə atılması üçün. Ümumi olaraq işi razılaşmışam Ruslanla. Razılaşdıqdan sonra işçiləyə gətirib işlətmişəm. Pul haqqı hesabı da bugün sabah incidirlər, vermirlər. İşimə 2 gün qalmış, mənə obyektdən çıxardıblar, deyiblər ki, sən çıx, yerimə başqa adam yatırıb qoyublar. Mənim də indi işçilərin pulunu verməliyəm, işçilər hamısı pulun haqqını tələb eləyir. Razılaşdıq, ümumi danışdıq, avans kimi 600 manat pul yazdılar, onu da vermədilər, avansın kağızı da qalıb əlimdə. Orada yanğın işləri görürdük elə, siqnalizasiya kabelləşməsi işini görəndə də onda da problemimiz oldu, o problem həll oldu. Amma elektrik problemi yenə də qaldı, elektrik kabelləşmə problemi. Mən də işçilərə pul verməliyəm. İşçilər də haqqını tələb eləyir, özüm də haqqımı tələb eləyirəm. Əlavə işçilər var, 2 nəfərim də var əlavə. Onlar da haqqını tələb eləyir, hər gün zəng eləyirlər. Hamının evdə ailəsi var, ailəm xəstədir, evimdə xəstəm var. Mən ailəmi həkimə apara bilmirəm bunların probleminə görə. Dəfələrlə mübahisəmiz də olub, dalaşmışıq da, haqqını tələb eləyiblər, sporlaşmışıq da. Yəni, hətta o vəziyyətə gəlib çatıb ki, bir-birimizdən əlbəyəxa beləcə o vəziyyət yaranıb, aralaşmışıq. Haqqımızı istəyirik, vermirlər. İşləmişik, pulumuzu vermirlər. Orucluqdur, oruc tutmuşuq bir aydır, pulsuz, parasız. Bən nə üçün işləmişik? Pandemiya dövrüdür. Bəs, hara baxırlar buna? Vermirlər pulumuzu. Bunu bir sözlə, bunu istəyirəm. Müsahiblərimlə söhbətləşən zaman bu müqəddəs bayram ərəfəsində onların gözlərində hüzur görə bilmədim. Çünki onları bu dəqiqə bayram əhval-ruhiyyəsindən çox bayram azuqəsini narahat edirdi. Burdan evə piyada getmişəm, piyada gəlmişəm işə. Bütün bu deyilənlərin nə qədər yalan doğru olduğunu öyrənmək üçün qarşı tərəfin fikirlərini öyrənməyə çalışdıq. Yəni, şikayətçilərlə birlikdə adı çəkilən şirkətin yerləşdiyi ünvana yollandıq. Deyilən məkana çatmışdıq ki, bizi ilk qarşılayan fəhlələrin göydə axtardığı padratçı oldu. Məsələ ilə bağlı müsahibə verməkdən imtina edən və fəhlələrin sualları qarşısında aciz qalan bu şəxs müxtəlif bəhanələr gətirərək olduğumuz ərazidən uzaqlaşdı. Mən səni tanıyıram, Murad, so. Kimi deyib forma 2-si, qardaş, forma 2-sini də gözləmişəm. Bu forma 2-ni yazmaq nədir ki, o günləri 600 manat avans yazıblar, onu da verməyiblər. Haqqımı istəyirəm, qardaş, haqqımı versin. Qardaş, bu bir həftə bundan qabaq yazıb. Baba, bir həftə bundan qabaq yazıb, verilməyib. İndi də yenə həmçinin, yəni yenə də yələ 3 günə sonra, 3 günə sonra yenə həmin şey olacaq. Hara qaçırsan ki, Ruslan yenə? Yenə qaçdın, getdin də, ofşum. Gözləyirəm. Haqqını istəyir, qardaş, işçilər. İndi sabaha qədər gözləyirəm. Yo, mən gözləmirəm, mən burdan heç nə qədən dövrəm. Bu sabah nə qədər olar? Nə qədər sabah olar? Bir aydır bu insan bizi aldadır. Bir aydır. Bir dəfə dedilər filan günü, 5-ci gün ödənişdir. Ayın 15, mən bura gələndə deyiblər ki, 15 gündən bir ödənişdir, qardaş.
15 gün harada buradadır. Aynı 6'sı burada işe başlamışam. Keçen ayın 6'sı. Deyim ki, bir gözlə 3 gündən sonra Ruslan gələcək. Tikinti şirkətindən münasibət öyrənmək istəsək də, təəssüf ki, orada bizi qarşılayan bağlı qapı oldu. Hələ bu azmış kimi içərdəki əməkdaşların göstərdikləri münasibət bağlı qapı önündə qalan fəhlələrin haqlı olaraq narazılığına, yəni səbir kasalarının daşbağına gətirib çıxartdı. Ay Şahi! Ay Murat! Şahi! Yol! Çıktan! Gelin de kardeşte, gelin de! Gelin de! Ne kadar gözlüyüm? Amma övladıma bugün akşama yemeğe ne vereceğim deyən atanın haykırtısı kim bilir, bəlkə də qapının o üzündəkilərinin yatmış vicdanlarını oyatmış oldu. Bir saatda qapı önündə gözlədikdən sonra nəhayət məsələdən cavabını şəxslər fəhlələri içəri çağırıb razılığa gəlməyə çalışdılar. Nəhayət ki, uzun sürən danışıqlar nəticə verdi. Fəhlələrlə razılığa gəlib aylardır gecikən zəhmət haqlarını verməyə qərarına gəldilər və elə yerindəcə onlara çatacaq məvacibin bir qismini ödədilər. Sağ olsun öz cibindən. Bizim haqqımızı verdi, işçilərin haqqını verdi. Bayram günü olduğuna görə dedi, həmin adam verməsə belə mən öz cibimdən verirəm. Amma podratçı özü haqqımızı vermədi. Bizlə danışdılar, podratçı ilə bağlı dedilər, podratçı vermirsə əziyyət çəkmişsiniz, bizim işimizi işləmişsiniz. Biz podratçı ilə bağlı özümüz problemi aradan qaldıracaq. Real TV-yə də təşəkkür edirəm. Problemimizi işıqlandırdı, problemimiz də öz həllini tapdı, başta da sizə təşəkkür edirəm, çox sağ olun. Beləliklə, fəhlələrin qarşılaşdıqları bu problem, problem verilişi tərəfindən işıqlandırıldıqdan sonra qısa zamanda öz həllini tapmış oldu. Odur ki, dəyərli işə götürənlər qan təri ilə zəhmət çəkənlərin halal pulunu zamanında ödeyin ki, qarqış yox, alqış qazanlardan olun. İşçilər isə mütləq şəkildə işə düzələndə əmək və ya xidməti müqavilənin imzalanmasını tələb etməlidirlər ki, sonradan haqları pozulmasın. Məlum olduğu kimi, ictimai nəqliyyatı maniyyəsiz fəaliyyəti ilə bağlı paytaxta çəkilmiş xüsusi zolağa minik avtomobilləri daxil olarkən 40 manat məbləğində cərmələnir. Bəzi küçələrdə qadağa yalnız günün müəyyən saatlarında qüvvədədir. Amma saatın qeyd edildiyi nişanlar olmayan küçələrdə qadağa bütün gün üçün şamil edilir. Bəs bayram günləri, həmçinin şənbə və bazar ictimai nəqliyyat işləmədiyi üçün avtobus zolaqlarından istifadədə məhdudiyyət qoyulacaqmı? Bu sualın cavabı növbəti reportajımızda. Yarım ildən çoxdur pandemiya ilə əlaqədar həftə sonları ictimai nəqliyyatın fəaliyyətinə məhdudiyyət qoyulub. Yəni istirahət günləri avtobus zolağı tamamilə boş olur. Amma buna baxmayaraq qadağan olunmuş hərəkət zolağına daxil olan avtomobillərin sürücülərinə cərmə tətbiq edilir. Bununla belə bir müddət öncə xəbər yayıldı ki, şənbə, bazar və qeyri iş günləri ictimai nəqliyyat işləmədiyi üçün avtobus zolaqlarının istifadədə məhdudiyyət qoyulmayacaq. Qarşıda hələ bir neçə qeyri iş günü olduğunu nəzərə alaraq bu məlumatı dəqiqləşdirmək istədik. Bakı Nəqliyyat Agentliyinin mətbuat katibi Mayıs Sağayev qeyd etdi ki, şənbə, bazar və qeyri iş günləri ictimai nəqliyyat işləmədiyi üçün avtobus zolaqlarından istifadədə məhdudiyyət yoxdur. Həftə sonları ictimai nəqliyyatın işləməməsi müvəqqətidir. Bu səbəbdən də həftə sonu ilə bağlı hansısa məlumat lövhəsinin vurulması, hansısa qadağanın götürülməsi məqsədə müvafiq deyil. İctimai nəqliyyatın fəaliyyət göstərmədiyi günlərdə, yəni şənbə, bazar və eyni zamanda qeyri iş günlərində avtobus zolaqları boyunca digər nəqliyyat vasitəsinin hərəkətində hər hansı bir məhdudiyyət görmürük. Vacib olan odur ki, ictimai nəqliyyatın çalışdığı günlərdə sürücülərin zolağın tələbinə riayət etməsinə nəzarət tədbirləri gücləndirilsin və zolaqların sayı artırılsın. Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin mətbuat xidmətinin rəhbəri polis polkovniki Vagif Əsədov isə bildirdi ki, yol hərəkəti haqqında qanun müzakirə edilə bilməz və qanunda göstərilən tələblər düzgün yerinə yetirilməlidir. Avtobusun hərəkəti üçün ayrılmış zolaqlarda qoyulan yol nişanlarının tələblərinə uyğun hərəkət nəzərdə tutulub. Əgər bu ərazidə şənbə, bazar, həmçinin qeyri iş günləri belə hərəkətin nəzərdə tutulması üçün müvafiq nişan varsa, heç bir inzibati tənbih tədbiri görülmədən avtomobil sürücüləri hərəkət edəcəklər. Bununla belə Vagif Əsədov onu da vurğuladı ki, bayram günlərində yol polisi inzibati tənbih tədbirləri tətbiq etməklə vətəndaşları narazı salmaq fikirləri də yoxdur.
Yol hərəkəti haqqında qanun deməyə əsas verir ki, bu zolaqlarda müvafiq əlavə lövhəciklər quraşdırılmalıdır ki, digər paytaxt sakinləri olmayan sürücülər arasında da çaşqınlıq yaranmasın. Yeri gəlmişkən onu da qeyd edək ki, bəzi küçələrdə qadağa yalnız günün müəyyən saatlarında qüvvədədir. Hansı ərazidə küçədə qoyulmuş nişanda saat qeyd edilibsə, o yerdə qadağa yalnız həmin saatlara şamil edilir. Hazırda quraşdırılan nişanlarda avtobus zolağına giriş səhər saat 7-dən 10-a və saat 17-dən 20:00-a dək qadağandır. Saatın qeyd edildiyi nişanlar olmayan küçələrdə qadağa bütün gün üçün şamil edilir. Odur ki, dəyərli sürücülər, siz də yol hərəkəti qaydalarına riayət edin ki, cərmələnməyəsiniz. Bayram günlərində bir çoxlarınız ölkəmizin əsrarəngiz güşələrinə üz tutacaqsınız və bəlkə də artıq elə o gözəl məkanlardan bizi izləyirsiniz indi. Dövlət Turizm Agentliyindən verilən məlumata görə bölgələrimizdəki istirahət məkanlarında və otellərdə mütəmadi olaraq monitorinqlər aparılır. Həmçinin agentlik, turizmçiləri və turistləri sanitar-epidemioloji qaydalara əməl etməyə çağırır. Ramazan bayramında Bakıdan rayonlara və rayonlardan Bakıya səfər edənlərin sayı çoxalıb. Dövlət Turizm Agentliyinin media və ictimaiyyətlə əlaqələr sektorunun müdiri Kənan Quluzadə deyir ki, Bakıdan əsasən şimal, şimal-qərb, qərb və cənub istiqamətləri, yəni əsas turizm dəhlizləri üzrə səfərlərin sayı çoxalıb. Bayram və istirahət günlərində əhalimiz regionlardan paytaxta və paytaxtdan regionlara səfərlərini intensivləşdi. Əlbəttə ki, dəqiq statistika yekunda bilinəcək, amma artıq apardığımız müşahidələr nəticəsində qeyd edə bilərik ki, əsas turizm dəhlizlərimiz üzrə səfərlərin sayı çoxalıb. Bu dəhlizlər Bakıdan şimal, şimal-qərb, qərb və cənub istiqamətlərindədir. Bizim əsas vəzifəmiz əhalinin sağlamlığının təhlükəsizliyini təmin etməkdir. Dövlət Turizm Agentliyi Nazirlər Kabinetinin tapşırığı ilə ötən ilin avqustundan otellərdə hər gün monitorinqlər aparır. Gündə 70-ə yaxın yoxlama keçiririk. Monitorinqlər göstərir ki, vəziyyət nəzarətdədir. Biz turizmçiləri və turistləri bir daha qaydalara əməl etməyə çağırırıq. Azərbaycanda daxili turizm bərpa olunur, amma bu hələ də pandemiya şəraitində olan məhdud turizmdir. Ənənəvi olaraq, hər il olduğu kimi yay turizm mövsümü ölkəmizdə 15 iyundan start götürür və biz elə etməliyik ki, bu baş tutsun, qapanma olmasın. İyun ayında Azərbaycan həmçinin faktiki olaraq ilk xarici turist axınını qəbul etməyə hazırlaşır. Qonaqlarımız ölkəyə Avropa Futbol Çempionatı çərçivəsində təşrif buyuracaqlar. Odur ki, dəyərli vətəndaşlar, sanitar-epidemioloji qaydalara riayət etmək şərti ilə hər birinizə gözəl və sağlıqlı istirahət arzu edirik. Bayram həftəsinə təsadüf edən görüşümüz sona çatdı. Verilişimizin kollektivi adından hər birinizi Ramazan bayramı münasibəti ilə təbrik edirik. Allah oruç və dualarınızı qəbul etsin. Problemsiz və qayğısız həyat diləyi ilə sağ olun, salamat qalın.